Salam müəllimlər, xoş gördük. Deməli, baxırıq yoxlama testi 25-in suallarının izahına. Deməli, birinci sualda deyilir ki, hüquqi müstəvidə olan 2 kilogram kütləli cisimlərə şəkildə kimi qüvvələr təsir edir? Cisimlərlə səth arasındakı sürtünmə əmsalı 0.4 olduğuna görə cisimlərə təsir edən sürtünmə qüvvələri neçə newton olar? Deməli, birinci cismə də bir sürtünmə qüvvəsi təsir edir. İkinci cisimdə də bir sürtünmə qüvvəsi var. İndi sürtünmə qüvvəsinin üstü nə idi? F sürtünmə bərabərdir mü n, yəni reaksiya qüvvəsi. İndi bu cismi aşağıya doğru 20 newtonluq bir ağırlıq qüvvəsi çəkir. Yuxarıya doğru 10 newton var. O zaman reaksiya qüvvəsi də yuxarıya doğru 10 newton olmalıdır ki, tarazlıq ödənsin. Deməli o zaman mən birinci x-a təsir edən sürtünmə qüvvəsi tapanda sürtünmə əmsalı 0.4 vurulsun 10 edirəm. Sürtünmə qüvvəsi çıxır 4 newton. Sürtünmə qüvvəsi 4 newtondur və cisim 5 newton qüvvənin təsiri ilə hərəkət edir. Deməli, birinciyə təsir edən sürtünmə qüvvəsi oldu 4 newton. İndi ikinci üçün baxaq. İkinci üçün baxdığımız zaman bu cismi aşağıya doğru yenə 20 newton çəkir. Reaksiya qüvvəsi yuxarı olur. Aşağıya bir 10 newton var, bir də 20 newton. Deməli, reaksiya qüvvəsi olur 30 newton. O zaman y-ə təsir edən sürtünmə qüvvəsi yenə mü n-lə 0.4 vurulsun 30-dan eləyir 12 newton. Aha. İndi burada aldıq ki, sürtünmə qüvvəsi, bura təsir edən sürtünmə qüvvəsi 12 newtondur. Amma cisim təsir edən dartı qüvvəsi 5 newton. Demək ki, bu cisim hərəkət etmir. Bu cismin sürəti 0. Hərəkət etmirsə, sükunətdədir. Sükunətdə olan cisimlərə təsir edən sürtünmə qüvvəsi də sükunət sürtünmə qüvvəsidir. O zaman bu cismə təsir edən sürtünmə artıq 12 newton yox, sükunət sürtünmədir. Və o da həmişə dartıya bərabər olduğundan 5 newton olacaq. Cavab 4-5, yəni A variantı doğru cavab. Keçirik ikinci suala. Yükləri müsbət 2 və mənfi 2 olan x və y cisimləri bir cisim maqnit sahəsində şəkildə kimi çevrə üzrə hərəkət edirlər. Bu cisimlərin impulslarının nisbətini tapın. Necə tapırıq? Maqnit sahəsində impuls düsturu QBR idi. O zaman bundan istifadə edirəm. X-ın Y-ə nisbəti üçün yazıram. X-ın yükü 2Q. X-ın induksiyası B-dir və radiusu 2R-dir. Y üçün baxsaq, yükü Q-dür, induksiya B-dir və cızdığı çevrənin radiusu da R-dir. O zaman buradan B-lər, Q-lər, R-lər getsə nisbət 4-ə bərabər olacaq. Doğru cavab 2-də olacaq. A variantı. Baxırıq 3-cü suala. Radioaktiv maddənin 32 gramından 2 gramının qalması üçün 20 dəqiqə zaman keçir. Bu maddənin yarım parçalanma periodu neçə dəqiqədir? Deməli, maddənin başlanğıc kütləsi 32 gramdır. Qalan kütlə 2 gramdır və bunun üçün keçən zaman 20 dəqiqədir. İndi qalan kütlə başlanğıc kütlənin hansı hissəsidir? 16-da 1-dir, düzdürmü? 32-ni 16-ya böləndə 2 eləyir. 16-da 1-i qaldığı zaman nə olur? Zaman periodum demək ki, 4 mislinə bərabərdir. İndi zaman 20 idi. 20 bərabər 4T olduğundan buradan T-ni tapsaq, 5 dəqiqəni vermiş olacaq. Demək ki, bu maddənin radioaktiv yarım parçalanma periodu 5 dəqiqədir. Doğru cavab B variantıdır. Baxırıq 4-cü suala. Kütləsi 2 kilogram olan cismi F qüvvəsinin təsiri ilə H qədər yuxarı qaldırdıqda görülən iş 80 joule-dur. Deməli, görülən iş 80 joule-dur. Nə deyir indi burada? H hündürlüyünün neçə metr olduğunu hesablayın. Burada istəyir qüvvənin gördüyü iş, istəyir yükün gördüyü iş. Sadə mexanizmlər işdə qazanc vermirlər. Hansını istəsənsə onu tapa bilərsən. Bunu aşağıya doğru çəkən qüvvə MJ-dən 20 newtondur. O zaman A bərabərdir. MJH-dan biz bunu taparıq. 80 joule bərabərdir. 20 vurulsun H-dır. H-ı buradan alsaq 4 metri vermiş olacaq. Demək ki, 4 metri hündürlüyə qaldırılır. Doğru cavab D variantı. Baxırıq 5-ci suala. Şəkildəki müsbət yükün ətrafında yaranan elektrik sahəsinin M nöqtəsinin potensialı 6 voltdur. Deməli, M-dəki potensial 6 voltdur.
Buna əsasən K və L nöqtələrinin potensiallarını təyin edin. Yükün potensialı necə tapılırdı? Fi bərabərdir. K küb bölünsün, R düsturuna əsasən təyin olunur. Və müsbət yükdə intensivlik xətləri özündən kənara doğru olduğu üçün sahənin başlanğıcında potensial böyük olur, uzaqlaşdıqca isə potensialı kiçiləcək. O zaman, məsələn, L nöqtəsindəki potensialı tapsaq, R buradan, L nöqtəsi buradan R uzaqlıqdadır. O zaman L-dəki potensial bu olur. KQ bölünsün R. M nöqtəsi üçün potensialı yazsaq, M-dəki potensial KQ bölünsün 2R olar. Və bunu bizə 6 volt olaraq verib. K-dəki potensialı tapsaq, bu 3R uzaqlıqdadır. O zaman KQ bölünsün 3R olar. İndi baxın, burada KQ böl 2R 6-dırsa, mən buradan KQ böl R hasını alsam 12 voltu vermiş olur. Düzdür mü? Deməli, KQ böl R L-də idi. O zaman L elə 12 voltdur. KQ böl 3R isə M-dədir. O zaman bu nə olacaq? 12 bölünsün 3-dən 4 voltu vermiş olur. Deməli, K-dakı oldu. Bu K-dakı idi, daha doğrusu. Bu K-dakı potensialdır. K-dakı oldu 4 volt. L-dəki oldu 12 volt. 4-ə 12 doğru cavab 5-də olur D variantı.